Hər vaxtınız xeyir olsun. Original model həvəskarlar üçün çox yaxşı bir təklif var. Paket firmasının istehsalı olan 1.24 ölçüdə, yəni 24 dəfə kiçilmiş Aro 240 1978-ci ilin modelidir. Model təzədir, heç bir qırığı, defekti yoxdur. Sadəcə modelin blisteri açılıb, təzədən bağlanıb skoçla. Belə, amma təzə bir modeldir. Niva Urban modeli satılır. Diaqosini New Era 1.43 ölçüdə, 43 dəfə kiçilmiş. Model təzədir. Blisteri açılmayıb. Heç bir qırığı, defekti yoxdur. VAZ 2121 Diaqosini firmasıdır. 1.43 ölçüdə. Blisteri açılmayıb, təzə modeldir. Belə bir ZIS 151 1.43 ölçüdə modeli satılır. Modelin blisteri yoxdur, ancaq model özü təzə modeldir. Və belə avtobus modelləri də var. TV41 1.43 ölçüdə, blisteri açılmayıb. Sonra Nissan 59 1.43 ölçüdə, bunun da blisteri açılmayıb. Və bir dənə belə qəşəng Fiat 238 təzə modeldir. Ətraflı məlumat üçün WhatsApp-a yaza bilərsiniz. Xeyirli olsun.